20 manat yoxsa qırmızı qutu? Qutu. Qutu? Bəlkə də 20 manat. Yox. Qutu. Amma qutu boş da çıxa bilər. Onda pul. Pul 20 manat. Yaxşı. 20 manat idi. Mən sizə 40 manat verirəm. Amma son seçənəyimiz də 40 manat verirəm. Qutunu seçmirsiniz? Yox. Bəlkə qutunun içində iPhone var. Yox. Pul. Qutunu seçmədiniz, 40 manatı seçdiniz. Amma belə bir də sual verim. Saçınız çox qəşəngdir. Bu saçları neçə ildir uzadırsınız? 16. 16. Neçə litr su istifadə edirsiniz? Hə? Bilmirəm. Bilmirsiniz. Allah bilir su pulu nə qədər gəlir. Bəs yaxşı, hansı şampunla yuyursunuz? Yox deməyim, reklam kimi çıxacaq. Demirsiniz. Deyir, saçımda kəpək yoxdur. Çünki Head and Shoulders'la yuyuram. Buyurun, bizdən 20 manat, 40 manat qazandınız. Amma belə bir şey deyim. Bax, bu qutunun içində iPhone var. iPhone. Olsun. Məndə Olsun. də var. Siz bizdən 40 manat seçdiniz, amma bu qutunun içində daha dəyərli hədiyyə var. Açaq. Açaq. Belə bir təklif edirəm. O 40 manatı verin mənə. O 40 manatı verin mənə. Mən sizə bu qutunu verim. Razısınız? Yox. Nə? iPhone var amma. Açaq yenə. Açandan sonra verəcəksiniz o 40 manat mənə. Sizlə belə bir iş birliyi edə bilərəm. O 40 manat mənə qaytarsınız. Mən qutunu verirəm. Qutunu açırsınız, içində iPhone var. Razısınız? Razı. Nə tez də fikrinizdən dönürsünüz. Nə bürcüsünüz? Dolça. Əlaqəsidir, fikir dəyişməyiniz. Amma buyurun, açın. iPhone 13. Açın içini, görək içində iPhone 13 var yoxsa yox. Bəli, 1 manat. Tez fikrinizi dəyişdiniz. Yoxdur. Fikirlər ki, siz bu 40 manat qazana bilmədiniz, amma məndən 1 manat və iPhone qutusu qazana bildiniz. Sağ olun. Amma deyirdim, anladıram. Belə də bir şey deyim. TikTokda məni izləyirsiniz? Yox. İzləsəydiniz bu 40 manat sizin ola bilərdi. Təəssüf ki, 1 manatınız oldu. Metroplus. Sağ ol. Sağ ol. Sağ ol.